bugün qanunsuz erməni silahlı dəstələrinin üzvlərindən olan Vaqif Xaçaturyan Çerkizov üçün növbəti məhkəməsi baş tutacaq. Məhkəmə saat 10 tamamda başlayacaq və artıq demək olar ki, dəqiqələr qalıb məhkəməyə və məhkəmədə bizim özümüz də iştirak eləyəcəyik və prosesdə hansı məsələlərə müzakirə olunacaq, nələr diqqətə çatdırılacaq, biz növbəti buraxılışlarımızda sizin diqqətinizə çatdırmağa çalışacağıq. Amma ümumi olaraq Vaqif Xaçaturyan Çerkizoviç kimdir və Azərbaycana qarşı hansı terror aktları törədib? Qısa olaraq məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, 1955-ci ildə Xocalı rayonunun Bardərə adlanan kəndində anadan olan Xaçaturyan, amma böyüdüyü, dünyaya gəldiyi Azərbaycan xalqına qarşı amansız qətliamlar törədib. Belə ki, 1991-1994-cü illər Birinci Qarabağ müharibəsi ərəfəsində məhz Azərbaycan əsilli olan 30-a nəfər şəxsin həlak olmasında iştirak edib. Beləcə də 14 nəfərə amansız işgəncələr törədib və 360-dan çox insanın əsir və girov götürülməsində birbaşa əli olan şəxslərdən biri olub və bununla yetinməyib 7-ci sinifdə oxuyan bir oğlanın ölümünə səbəb olub və bununla birlikdə yük maşınına minərək həmin 7-ci sinifdə oxuyan şagirdin, yəni təxmini onun 13-14 yaşı olardı həmin şəxsin və üzərindən o tərəf bu tərəfə keçərək onun meydini amansız və tanınmamış vəziyyətə salıb və bununla yanaşı Xocalda 30-dan çox evə od vurub, yandırıb, pis vəziyyətə salıb və bununla yetinməyib 2-ci vətən müharibəsi, Qarabağ müharibəsi, yəni 2020-ci ildə baş tutan vətən 44 günlük vətən müharibəsində də yenə Azərbaycana qarşı erməni silahlı dəstələri arasında olub Vaqif Xaçaturyan və Azərbaycana qarşı döyüşüb. Vətən müharibəsi başa çatdıqdan sonra o Xan kəndinə üz tutur, ora qaçaraq gizlənir və orada məskunlaşır. Sonra 2023-cü il bu ilin 23 iyul tarixində məhz güya ki səhhətində problemlər var və bununla bağlı Ermənistana üz tutmaq istəyərkən Laçın keçid məntəqəsində Azərbaycan tərəfindən saxlanılır və Bakıya gətirilir. Bakıya gətirildikdən sonra isə o 103 və 107-ci maddələrə əsasən 3 ay barəsində həbs qətimkan tədbiri seçilir və 22 sentyabr tarixində onun etdiyi əməllər yenidən baxılır və onun haqqında ittihamlar irəli sürülür. 29 sentyabr tarixində isə onun məlumatları Bakı hərbi məhkəməyə göndərilir və 13 oktyabr tarixində, yəni 4 gün əvvəl məhkəmə baş tutur və məhkəmədən sədrlik eləyən Camal Ramazanov olur və o Vaqif Xaçaturyan haqqında eləcə də zərər çəkmiş 59 nəfər Azərbaycanlının anketləri ilə tanış olur və dinləmələr aparılır və növbəti məhkəmə prosesi isə bugünə təsadüf eləyir. Yenə də xatırladım ki, biz də həmin prosesdə olacağıq və ətraflı məlumatları növbəti buraxılışlarda sizin diqqətinizə çatdırmağa çalışacaq.